Da mesela biz burada oturmuşuz da. Biz burada zakaz verip şiş Kebap. yiyebilirik bu şeyden. Kebap. Evet, Kebap, kebap. Yani et yemeği olar yani Ha, onu kebap. konuşuyor. Ha. Kayda budur ki bu kaydan ezberleyin. Ve bilsen heç vaxt soruşmayacaqsan. Sualı dahi. Deyirsən hər dəfə soruşuram. Və bilsən soruşmayacaqsan. O yerin ki əhli sən ordasan, biz hardayıq? Azərbaycanda. Azərbaycan əhalisi, yəni ümumən insanlar o yerin içində olan əhali müsəlmandırsa insanları. O yerdə, hər hansı bir kafedə, restoranda, belə yerlərdə və s. ət gətirib, yəni təbii ki, donuz ətindən gedmir söhbət, yəni belə. Kebablar, toyuq kebabıdır, ət kebabıdır və s. Bunları yeməkdə heç bir problem yoxdur. Hətta soruşmağa ehtiyac yoxdur. Gedib zakaz edəndə ki, bu nə ətidir, onu da soruşmursan. Ümumi qaydaya əsasən bir halda yemək olmaz, bir halda. O da dəqiq bilirsən ki, bu filankəsin obyektində, bu kafedə filankəs Məmməd orada belə deyək. Domuz ya. Yox. Donuz əti aydındır. Müşrikdir. Tanıyıram şəxsən. Allahın başqasının, Allahın adı ilə yox, başqasının adından kəsir. Hüccət qalxıb ona müşrik isbat olunub və əti də o kəsib. Elə halda. Bilirsən ha, yəni şey zənnə zaten yox e. Aydın 100%. Heç qonşumu tanıyıram. O kəsir ətləri. O da müşrikdir. Əhali dedi müsəlmandır. Bizim əhali, Azərbaycan əhalisi insanlar müsəlmanlardır. Amma içərisində Xristiyan olan da var. Və bunu tanıyırsan sən. Müşrikdir. Allahı söyür. Peyğəmbəri söyür. Ateistdir. Misal üçün də indi. Ateist bu şey fərq eləmir. Yəni Allahı söyəndir. Allahı söyür və Allah inanmır və Allahdan başqasının adından kəsir. Yəni bilir. Onda sən ondan ət almırsan. Onun ətini yemirsən. Amma yəni o da risk olan haldır. Yəni sən məsələn gəlmirsən, kimi hansı şeylə tanıyırıq biz yəni. Odur ki, ümumən Azərbaycanda yaşayırıq, bizim də əhali müsəlmanlardır. Bizim ölkə müsəlman ölkəsidir, şək yoxdur. Çünki bir yerin İslam ölkəsi və ya küfür dövləti, yəni İslam dövləti, küfür dövləti olub olmamasının təyini o dövlətin başçısının müsəlman olmasından asılıdır. Buranın, Azərbaycanın rəhbəri, hakimi müsəlmandır. Müsəlman olduğuna görə müsəlman ölkəsidir və əhalidə şək yoxdur ki, müsəlmanlardır. Aydındır? Elhamdülillah. Bizi kimi yeyir də, sən rahat yeyirsən ət, rahat. Bir hal çıxırsan istisna, onda əgər tanıyırsansa, məsələn, Rafizidir, İmam Hüseynin adına kəsir. Tanıyıram bunun işindən xəbərdaram. Onda yemirsən. Əks halda rahat yeyirsən. Mesela...